Hər vaxtınız xeyir. Dərs 9, fəaliyyətin qiymətləndirilməsi. ISO 9001-2015 standartının tələblərinə görə standartın 4-dən 10-a qədər əslində tələbləri PDCA modelinə uyğunlaşdırıla bilir. Yəni biz PDCA modelində qeyd olunduğu kimi planlaşdırırdıq, icra edirdik, sonra yoxlayırdıq və nəticələri qiymətləndirirdik. Eğer biz ISO 9001 standartına baksaq, 9001 talepleri, yani 4, 5, 6, 7 bentleri planlamaya ait etmek olar. 8 operations, yani icra bendidir ve 9, yani faaliyetin kıymetlendirilmesi artık checking hissesidir. Yani 10 ise improvement, yani tapılan sistemin inkişaf etdirilməsi ilə bağlı siz davamlı inkişaf və yaxud təkmilləşmənin əldə olunması ilə bağlı məsələləri özündə əks elətdirir. Yəni, fəaliyyətin qiymətləndirilməsi bəndində biz monitoring, ölçmə, təhlil və qiymətləndirmə daxili audit rəhbərlik tərəfindən təhlil mövzuları üzərində dayanacağıq və burada bizdən tələb olan elementleri müzakirə izah etməyə çalışacağım. Monitoring, ölçmə, təhlil və qiymətləndirmə zamanı biz müəssisədə prosesləri nəzərdə tutulan qaydada həyata keçirildiyinə əmin olmaq üçün müxtəlif monitoringlər aparırıq. Yəni bu monitoringlər, bu yoxlamaların, bu ölçmələrin məqsədi bizim gördüyümüz işin nəticəsinin nəzərdə tutulan plana uyğun gözlənilən nəticənin alınıb alınmadığının sübuta yetirmək üçün və sistemi prosesdə, yəni nəticə etibarilə məhsul və yaxud da xidmətin yaxşılaşdırılmasının, keyfiyyətin əldə olunmasının, olunmasına nail olmaqdan ibarətdir. Yəni bunun üçün də biz şirkətlərin istehsalat və xidmət şöbəsinin fəaliyyət sahəsini izləmək üçün, yəni burada əlavə belə deyək, əsas fəaliyyət göstəriciləri müəyyən edirik, etməliyik. Yəni, fəaliyyəti qiymətləndirmək üçün məlumat panelləri və nəticə sistemləri yaratmalıyıq. Yəni, məlumatları hardan alacaq? Çünki məlumat olmasa biz müqayisə və analiz apara bilmərik. KPI-lara əsaslanaraq, yəni Key Performance Indicator, yəni burada faydalı iş göstəriciləri, faydalı iş əmsalı da demək olar, əsaslanaraq biznes məqsədlərinin nə dərəcədə yaxşı hazırlandığını qiymətləndirə bilərik. Sonra fəaliyyəti təkmilləşdirmək üçün strategiyanı və prosesləri dəyişdiririk və yaxud da inkişaf elətdiririk ki, həmin boşluqları aradan qaldıraq. KPI-ların hələ də məqsədə uyğun olub-olmamasını qiymətləndiririk. Çünki mümkündür, əgər KPI-lar bizə nəticə vermirsə, yəni bizim ölçmələrimiz bizə nəticə vermirsə, mümkündür ki, o demək deyil ki, yəni problemimiz yoxdur. Yəni mümkündür ki, bizim ölçmələrimizdə problem var. Yəni ölçmə metodumuz və yaxud da KPI qoyduğumuz belə deyək, sahə düzgün seçilməyib və yaxud da KPI düzgün məqama, düzgün mərhələdə qoymamışıq. Ona görə istədiyimiz nəticəni, istədiyimiz ölçməni əldə edə ala bilmirik. Yəni belə hallar davamlı ölçmə nəticəsində təkrarlanan məlumatların ortaya çıxması zamanı yəni şübhə doğurur və belə hallarda KPI-ların yenidən baxılması nəzərdə tutula bilər. Yəni əslində ölçmələr bizə biznesin kritik sahələrində yəni rəhbərlik və biznesin yəni sağlamlığı baxımından rəhbərliyin qərarı nəticəsində, yəni rəhbərlik dediyimiz, yəni burada təşkilatı idarə edən bir nəfərdən və bir qrup insandan söhbət gedir ki, yəni qoyulan sərmayələr və görülən işlər, sərf olunan zaman və s. məsələlərin, yəni planlaşdırılan işlərin nəticə etibarilə bizə nə verdiyini ölçməyə xidmət edir. Yəni ona görə biz sanki insanın ürəyinin döyüntüsünü dinləmək üçün əlimizi nəbzə qoyduğumuz kimi, eləcə də biz biznesimizdə KPI-lar tətbiq etməklə
sanki elimizi biznesimizin nəbzinə koymuş oluruq. Ve eğer bizim neticelerimiz, yani KPI'lar, gösterilen KPI'lar düzgün şekilde neticeler vermeli, göstermelidir ve şeffaf neticeler göstermelidir ki, biz biznesimizin hansı vəziyyətdə olduğunu, yani sağlam olup olmadığını müəyyənləşdirə. Yani eyni qaydada, eğer biz barmağımızı nəbzimizə düzgün yerleştirmesek, mümkün ki biz nəbzimizi tuta bilməyəcəyik ve ürək döyüntülərimizi eşidə bilməyəcəyik. Bu eynən, yani KPI'ların da təyin olunmasıdır. Eğer KPI'ları düzgün mərhələlərə yerleştirə bilməsək, onları düzgün yani adımlarda, mərhələlərdə təyin etməsək, onlar bizə ya nəticələri göstərməyəcək ya da göstərdiyi nəticələr bizə heç nə verməyəcək. Yəni o zaman biz biznesimizin belə deyək, vəziyyətini dəqiq şəffaf şəkildə bilə bilməyəcəyik. Belə deyək, dolayısıyla ondan aldanmış oluruq ki, yəni bu da bizim biznesimizi inkişaf elətdirməyə, problemləri görməyə və yaxşılaşdırmağa imkan yaratmır. Monitoring ölçmə, təhlil qiymətləndirmə, yəni hansı mərhələlərdə ölçə bilərik, nəyləri ölçə bilərik, yəni bu dediyimiz kimi bizim üçün biznesimizdə kritik nöqtələrin müəyyən olunması ilə müşahidə olunan bir prosesdir. Burada bəzi məsələlər yəni verilib ki, biz hansı məsələləri, məsələn, hansı məqamlarda ölçmələr apara bilərik. Məsələn, müştəri sorğularında biz ölçmələr apara bilərik ki, görək nə qədər müştəri sorğuları gəlir və biz onların nə qədəsini dəyərləndirə bilirik. Məsələn, bu böyük addımdır. Məsələn, mümkündür ki, bizə yüzlərlə müştəri sorğusu gəlir, yalnız biz onun 5-10%-ını dəyərləndirə bilirik. Amma əslində biz istəyirik ki, heç olmasa onun 50%-ını dəyərləndirək. Belə olan halda bizim bu mərhələdə bir KPI qoymağımız, yəni müəyyən bir ölçmə aparmağımız, analiz aparmağımız məqsədə uyğundur. Çatdırılmış məhsullar və ya xidmət həcminə müştərinin rəyi, yəni müştəri rəylərinin qiymətləndirilməsi, analizi, ölçməsi, yəni orada müəyyən bir faiz miqdarı, yəni narazılıq və yaxud da şikayətlərin olması, sonra müştəri ilə görüşlərin nəticələri ilə bağlı və görüşlərdən alınan rəylərlə bağlı ölçmələr apara bilərik. Sosial media sorğuları, yəni o mediadakı aktivliyimiz, marketing sahəsi üzrə müəyyən ölçmələr aparmaq olur. Bazar payının təhlilində, məsələn, ümumi bazarda nə qədər bizim sahədə iş var, misal bizim xidmət sahəsində və yaxud da istehsal sahəsində, yəni ümumi satılan tələbə qarşı duyulan tələbatın, yəni ehtiyacın hansı hissəsini biz qarşılayırıq və bizim hansı səbəbdən, yəni hansı maneələrimiz ola bilər, məsələn, keyfiyyətlə bağlı, qiymətlə bağlı və s. və ilaxır ki, biz bunları ölçməklə problemləri müəyyənləşdirib biz biznesimizi inkişaf edə bilərik. Yəni burada rəylər, zəmanət iddiaları, məsələn, dealer hesablaşmaları və s. ki, yəni hesabların təhlili və s. kimi məsələlər, yəni qoyula bilər. Əsasən, yəni fəaliyyətin qiymətləndirilməsi, aparılan məqamlar, yəni prosesdə planlaşdırılmış işlər və kritik nəticələr arasında olan müqayisələrdən gedir söhbət. Yəni hansı sahədə bizi için açar nöqtələr təyin olunubsa, yəni biznesin hansı mərhələləri bizi için açar nöqtələrdirsə, yəni bu, çünki konkret burada demək olmaz, məsələn, hansı açar mərhələ hansı biznesdə vacib məsələdir. Çünki biznesler değişir. Yani biz müxtəlif işlerle məşğul oluruz. Müxtəlif işlerle məşğul olduğumuza göre de bizim neticelerimiz, planlarımız, isteklerimiz ve elde olan neticeler arasında aparılacak müqayisə ve mərhələlər de tabii ki farklı olacak. Ona göre yani bu bizim özümüzden asıldı ki, biz o həmin açar nöqtələri təyin edək, həmin mərhələləri tapaq və həmin mərhələlərdə ölçmə funksiyaları yerləşdirək və həmin ölçmələr vasitəsilə biz biznesimizin necə inkişaf etdiyini və nəticələrin nə olduğunu müəyyənləşdirək.
Ölçme vasiteleri çoxdur, müxtəlif ölçme vasiteleri var. Yəni monitoringlər apara bilərik, inspeksiyalar apara bilərik, KPI-lar qeyd elədik, yəni statistik məlumatlar, analizlər, özünü qiymətləndirmə və s. ölçmələr apara bilərik ki, ölçmələrdən biri də fəaliyyətin qiymətləndirilmə metodlarından biri də daxili auditin aparılmasıdır. Yəni ISO 9001-2015 standartlarına əsasən daxili auditlər planlı intervallarda aparılması müəyyənləşdirilmişdir. Yəni müəyyən planlı intervallarda biz audit aparmalıyıq. Audit nə üçündür? Audit yəni sistemin yoxlanması üçün ən effektiv bir üsuldur. Yəni sistematik bir yoxlama, proseslərin giriş-çıxış arasında yoxlanması və nəticə itibarilə sistemin işləyib-işləməməsi baxımından daxili auditlər ən uyğun metod sayılır ki, biz o daxili auditlərin vasitəsilə sistemin sağlamlığını ölçə bilirik, yoxlaya bilirik və bu da təyin olunmuş, qəbul olunmuş intervallarda, tezliklərdə yerinə yetirilməlidir. Təbii ki, burada da kritik proseslər və yaxud da proseslərin özlərinin problem nə dərəcədə işlək vəziyyətdə olub-olmamasından asılı olaraq auditlərin tezliyi müəyyənləşdirilir. Yəni əgər hansısa bir proses kritikdirsə bizim üçün, biz ora daha çox fokuslanırıq və yaxud da hansısa prosesimizdə təkrarlanan problemlərimiz varsa və yaxud da yeni texnologiyalar tətbiq olunursa, təbii ki, orada bizim tezliyimiz, yoxlama tezliyimiz də daha sıx olmalıdır ki, belə proseslərdə yəni ciddiyyəti təmin etmək, keyfiyyət məsələlərinə diqqəti artırmaq və nəticələri yaxşılaşdırmaq üçün belə auditlər çox vacibdir. Daxili auditlər əsasən hansısa bir prosesin müəyyən müddət ərzində tətbiq edilməsi və onun göstəricilərinin qiymətləndirilməsi üçün imkan yaradan bir metodikadır. Yəni əsasən daxili auditlər zamanı, yəni il ərzində auditlər planlaşdırılır və audit proqramı hazırlanır və daha sonra isə auditlər planları yaradılır, spesifik auditlər üçün planları yaradılır və həmin auditlər yerinə yetirilir, icra olunur və nəticələr rəhbərliyə və audit olunan tərəfə məruzə olunur ki, yəni burada auditlə bağlı nəticələr, tapılan tapıntılar aradan qaldırılsın. Yəni audit bölməsi, audit işi, prosesi özü ayrıca bir standart ISO 19011 standartı əsasında icra olunur. Yəni o da həmin standart tətbiq olunmur. Sadəcə göstəriş istinad standartıdır ki, yəni auditlər necə təşkil olunub, necə aparılmalıdır. Yəni ümumilikdə daxili auditin aparılması üçün mütəxəssislər, yəni daxili audit kurslarını bitirməli və auditlərdə iştirak edərək daxili audit təcrübəsi qazanmalıdırlar ki, təşkilatın daxilində proseslərin və sistemin yoxlanması və uyğunluğun təmin olunması üçün belə auditləri yerinə yetirə bilsinlər. Daha sonra isə gəlir qiymətləndirmə, fəaliyyətin qiymətləndirilməsi mövzusunda rəhbərlik tərəfindən təhlilin aparılması. Yəni rəhbərlik tərəfindən təhlilin aparılması bir növ prosesin, yəni zənc dövrənin tamamlanmasına gətirib çıxardan, işarə verən bir etapdır. Yəni biz necə context organization-da, yəni dördüncü bənddə təşkilatın mahiyyəti, konteksti bəndində və planlaşmalardan danışdıq ki, yəni 4, 5, 6, 7, hətta 5-də liderlik, 6 fəaliyyətin planlaşması, 7 isə support dəstək bəndləri idi. Yəni bu 4 bənd bütün planlama işlərindən, yəni sistemin qurulması üçün təminatın, təşkilatçılığın, planlaşmanın yerinə yetirilməsindən, hansı analizlərin aparılmasının ehtiyaclarından danışırdı ki, artıq rəhbərlik bu 4 bənddə bütün dəstəyini
ortaya koyur və nəticə itibarilə 9-cu bənd rəhbərlik tərəfindən təhlil bölməsində isə bütün bu ortaya qoyulmuş sərmayənin, zamanın, vaxtın və resursların nəticəsində əldə olunan sistemin effektivliyinin qiymətləndirilməsi, analiz olunması, müzakirə olunması təbii ki, ehtiyac duyulur və rəhbərlik tərəfindən təhlil də məhz bu məqsədlə aparılır ki, sistemin ayrı-ayrı hisselerinin hansı vəziyyətdə olması və nəticələrin gözdən keçirilməsi, müzakirə olunması və nəticələrlə bağlı müvafiq qərarların verilməsinə xidmət edir. Rəhbərlik tərəfindən təhlil əsasən standartın daxilində müəyyən olunmuş agendaya görə aparılır, yəni burada rəhbərlik tərəfindən təhlilin inputları, yəni girişi, iclasın girişi olur və həmin girişdə standartda konkret belə deyək, agenda var, yəni protokol, yəni müzakirə olunması məsələlərin siyahısı var. Ki və həmin məsələlər iclasda müzakirə olunmalıdır. Rəhbərliyin baxış iclasında həmin məlumatlar rəhbərliyin baxış iclasına təqdim olunmalıdır. Yəni bunlarla siz standartın management review bölməsində, yəni rəhbərliyin baxışı bölməsində rəhbərlik tərəfindən təhlil daha dəqiq desək bölməsində tanış ola bilərsiniz ki, yəni burada hansı məsələlər rəhbərliyin baxış iclasına təqdim olunmalıdır və təbii ki, burada output, yəni nəticə, iclasının nəticələri ilə bağlı müəyyən tələblər də var ki, yəni bu da əsasən ümumiyyətlə xülasə olaraq desək, keçmiş iclasın nəticələri müzakirə olunur, aparılmış auditlərin nəticələri, qoyulmuş məqsədlərə necə nail olmuşuq, yəni sistemlə bağlı hər hansı bir dəyişikliyə ehtiyac varmı, müştəri məmnuniyyətinin nəticələri, yəni hər hansı müştəri şikayətləri, müştəri məmnuniyyəti ilə bağlı məsələlər, sistemin inkişafı üçün tələb olunan resurslar, yəni bu tələblərə misal ola bilər ki, yəni rəhbərliyin baxış təhlil iclasında bu məsələlər müzakirə olunur. Daha dəqiq və bütöv siyahı dediyim kimi standartda qeyd olunub ki, yəni biz həmin siyahı əsasında bu iclası keçirdik və müəyyən analizləri aparırıq. Yəni bu iclas yaxşı olar ki, yeni sistem quran şirkətlərdə heç olmasa ən az ildə bir neçə dəfə keçirilsin. Yəni normalda şirkətlər bunu ən az ildə bir dəfə keçirirlər və yaxşı olar ki, amma yeni sistem quran şirkətlərdə sistemləri hələ oturuşmamış şirkətlər, təşkilatlar bu belə rəhbərliyin baxış iclasların heç olmasa ildə 3 dəfədən az olmayaraq 3-4 dəfə keçirsələr məqsədə uyğun olar ki, yəni daha sistemin daha yaxşı mükəmməlləşməsinə və nəticələrin həll olunmasına, məsələn, tədbirlərin görülməsi baxımından bu çox effektiv bir addım ola bilər. Bəli, bu qədər, yəni 9-cu bölmə fəaliyyətin qiymətləndirilməsidir, yəni burada idi və monitoring, ölçmə, təhlil, qiymətləndirmə barədə danışdıq. Yəni burada müxtəlif proseslərdə, yəni istər istehsal, istər xidmət proseslərində ölçmələr aparıla bilər, yəni metodikalar artıq seçimi sərbəstdir. Əsas odur ki, biz gördüyümüz işin planlı və nəticəsi arasında olan belə deyək, fərqi və uyğunluğu qiymətləndirək və sistemimizi və proseslərimizin inkişaf etdirməyə nail olaq. Və sistem baxımından metodik olaraq daxili audit daha uyğun seçilir və sistemin tələbi olaraq rəhbərlik tərəfindən təhlilin aparılması və 4, 5, 6, 7-ci bəndlərdə olan planlamaların nəticəsinin analizi, qiymətləndirilməsi kimi izah olundu və təhlil olundu. Bu qədər, yəni ölçmələrlə bağlı, fəaliyyətin qiymətləndirilməsi ilə bağlı növbəti dərsdə görüşərik. Suallarınız olsa platforma üzərindən verə bilərsiniz. Çox sağ olun, təşəkkür edirəm.